Əbədi yaşayacaq insan artıq doğulub. Bahaq görə bu sözlərin həqiqət payı nə qədərdir? Elə bu gün dünyaya gələn hər hansı bir körpəni götürək. Biz genləri şoxdan araşdırırıq, onlara təsir edə və müəyyən mənada dəyişə bilərik. Təsəvvür edin ki, qocalmağa cavabdeh olan geni tapsaq, o zaman müdaxilə imkanımızla təsir edib yaşlanma prosesini azalda, hətta dayandıra bilərik. Bu gün doğulan uşaq 20 yaşına çatana qədər tip ehtimal etdiyimiz bu nəzəriyyəni icra edəcək və insanların təbii ölümlə yaş həddi minimum 150 il olacaq. Elmin inkişaf sürətini nəzərə alsaq, eyni uşaq 40 yaşına çatanda insanların minimum 300 il yaşayacağını təxmin etməyə ular. 60 yaşında isə həmin insanın 1000 il ömür sürməy ehtimalı yaranacaq. 1000 ildən sonra isə elmi inkişaf elə həddə çata bilər ki, təbii ölümə qalıb gələ bilərik. Bu nəzəriyyə bizim mövcud indimizin inkişaf mexanizminə uyğun olaraq hesablanıb. Gələcək dünyada insanlar ölməsə və əbədi yaşasa, bu zaman bəşəriyətin sonu necə olacaq? Gərək dünyəyə övlad gətirməsinlər ya da yaşamaq üçün başqa planetləri müstəmləkə altına alsınlar. Amma burada başqa və daha dərin məqam var. Məğer ömrümüzün müvəqqəti olması ona daha çox məna qatmırmı? Əbədi yaşamaq insan psixikasında nə kimi dəyərlər və məqsədlər yarada bilər? Məsələn, siz əbədi yaşamaq istəyirsiniz.